Salam, hər vaxtınız xeyir, hörmətli müəllimlər və sevimli şagirdlərimiz. Lənkəran rayonu, Yuxarı Nüvəli kənd, tam orta məktəbin radiosu efirdədir. Aparıcınız 8C sinif şagirdi Nuray Əhmədova. Hər il dekabrın 5-i dünyada Beynəlxalq Könüllülər Günü kimi qeyd olunur. Könüllülük öz iradəsi və sərbəst seçimi əsasında heç bir maddi qazancı əsaslanmayan və cəmiyyətin rifahının daha da yaxşılaşdırılmasını qarşıya məqsəd qoyan sosial fəaliyyət istiqamətidir. 20-ci əsrin ikinci yarısından etibarən könüllülük, həmrəylik, sosial məsuliyyət kimi ali dəyərlər sistemləşdirilərək dünyada kütləvi sosial fəaliyyətə çevrilir. Sevindirici haldır ki, son illər könüllülüyün sürətlə inkişaf etdiyi Azərbaycan könüllülük fəaliyyətinin təbliğində və inkişafında özünə məxsus rol oynayır. Azərbaycanın müstəqilliyinin bərpasından sonra qazandığı uğurlarda şübhəsiz ki, könüllü gənclərin də payı var. Müasir müstəqil Azərbaycanda könüllülük sayəsində əsl inkişaf Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra başlayıb. Elə buna görə də könüllülük hərəkatının nəzərə çatacaq yüksəlişi məhz ümumilli liderimizin adı ilə bağlıdır. Belə ki, Dahi Öndəli ölkəmizin rəhbərliyinin ilk illərindən başlayaraq, hər tərəfli və davamlı inkişaf məqsədi ilə dövlət və özəl sektor, vətəndaş cəmiyyəti arasında əməkdaşlıq diqqət mərkəzində saxlanılır. Bu prosesdə insanların könüllü şəkildə cəlb etməyə, onların saha təcrübəsindən yararlanmağa mühüm önəm verilir. 21-ci əsrin əvvəllərində Prezident İlham Əliyevin müdrik və qətiyyətli rəhbərliyi ilə ölkəmizin tarixini, dinamik və hər tərəfli inkişaf mərhələsi başlayıb. Azərbaycan Prezidenti İlham Əliyevin reallaşdırdığı siyasəti əsas məqsədlərindən biri neft kapitalının insan kapitalına çevrilməsi idi. Bu zaman qarşıya qoyulan məqsədləri gerçəkləşdirmək üçün innovativ və geniş kütlənin maraqlarına cavab verən yeni adımlara ehtiyac yaranmışdır. Və təbii ki, bu sahədə könüllülük fəaliyyəti mühüm önəm daşıması başladı. Məhz bu dövrdə 2009-cu ildə Milli Məclisin könüllü fəaliyyət haqqında qanun qəbul etməsi Azərbaycanda könüllülük fəaliyyətinin inkişafında təkanverici rol oynayır. Bu qanunla Azərbaycanda könüllülük fəaliyyəti davamlı inkişaf yoluna qədəm qoydu. 2012-ci il dekabrın 29-unda bir sayı Bakı Asan Xidmət Mərkəzinin açılışı zamanı bir qrup Asan Könüllüsü ilə görüşən Prezident İlham Əliyev Asan Könüllülük Hərəkatına xeyir duasını verir. Təbii ki, Asan Xidmətə qədər də müxtəlif qeyri-hükumət və beynəlxalq təşkilatlarda yüzlərlə gənc könüllü kimi fəaliyyət göstərir. Lakin könüllülük hərəkatı olaraq bu fəaliyyət məhz Asan Xidmətdən başlayıb. 2016-cı il dekabrın 29-unda bir sayda Asan Kommunal Mərkəzinin açılışı zamanı dövlətimizin başçısının sözləri bunun bariz sübutudur. Asan xidməti könüllülər hərəkatından ayıra bilmərik. Bu da bir yenilikdir. Asan xidmət yaranana qədər Azərbaycanda könüllülük hərəkatı olmamışdır. Sağ olun, diqqətinizə görə sizə çox təşəkkür edirəm. Növbəti görüşlərə kimi.